Salam dostlar. Bu gün nəyi danışacağım mövzusu çox maraqlı və çox vacib mövzudur, dostlar. Mən ümumiyyətlə mənə müraciət edən tələbələrə baxanda onları bu neçə illik təcrübələrimə əsaslanıb iki kateqoriyaya bölürəm. Birinci kateqoriyaya daxil olan insanlar ingiliscə bu termini deyəcəm, result oriented insanlar olur. Yəni nəticə yönümlü insanlar, nəticəyə köklənən insanlar. Yəni bu insanlar üçün həmişə bu suallar maraqlıdır ki, Orxan müəllim ingilis dilinə başlayacam, konkret olaraq neçə öyrənəcəm? 3 ay öyrənə biləcəm, 6 ay öyrənə biləcəm, 8 ay öyrənə biləcəm. Bu bu insanlar əslində digər kurslara da gedəndə ona görədir ki, kurslar bəzən məcbur qalıb bu insanlara doğru və yaxud da ki, yanlış vədlər vermək məcburiyyətində qalırlar. Çünki qarşıdakı tələbə ondan tələb edir ki, sən mənə konkret olaraq də neçə öyrənəcəm? O da məcbur olaraq deyir ki, 6 evro versən 3 evro alacaqsan. Digər bir qrup insanlar isə, dostlar, bunlar nəticə yönümlü yox, process oriented deyilir biz buna. Yəni proses yönümlü insanlardır. Yəni bunlar üçün əslində nə vaxt öyrənəcəyəm-sə bu sualdansa daha çox e, proses ərzində nəyələri qazanacağam bu barahı oldu. Yəni bu insanlar heç vaxt sizdən soruşmazlar, nə vaxt öyrərir bitirəcəm. Bu insanlar sizdən soruşacaqlar ki, Bu proses, yəni ingilis dili öyrənmə etapları, mərhələləri maraqlımı keçəcək. Zöv qalacağam bununla, müəllim. Tez yorulmayacam ki, vəsairə-vəsairə. -və. İndi dostlar, bunların heç biri yaxşıdır, pisdir biz deyə bilmərik, çünki bu insan xarakterinə aid olan bir məsələdir. Amma mənim şəxsi fikrimi soruşsanız, sırf olaraq ingilis dili öyrənmə baxımından mən deyə bilərəm ki, result result oriented, yəni nəticəyönümlü olmaq çox da faydalı bir işdir. Çünki sən konkret olaraq, yəni dil öyrəndiyinə görə, ki biz bunu hələ-hələ demişik ki, dil öyrənməsi digər fənlər kimi riyaziyyat, fizika kimi deyil ki, konkret düstur bilib, misal həll edə biləsən. Burda result oriented, yəni ki, nəticəyə yönlü olmaq sənə yardım edə bilər. Çünki konkret nə va, hansı düsturu öyrənib, hansı misalı həll edəcəyin bəllidir. Ona görə konkret hədəflər qoymaq işə yarayır. Lakin dil riyaziyyat olmadığına görə Hər bir insan aşağı yuxarı bulub fərqli şəkildə məlimsədiyinə görə biz buna konkret tarixçə qoya bilmərik. Ona görə dil öyrənməsində daha çox process oriented olmağımız lazımdır. Əslində nə vaxt öyrənəcəmsə deyib özünüzü yormağa ehtiyac yoxdur. Process oriented insanlar deyir ki, orxan müəllim sadəcə bizə elə bir dəstək verin ki və elə bir proqram verin ki, o processə sizin də zövq qalaq. Və bu insanlar doğrudan da beyinlərini 3 ay, 6 ay, 12 aya proqramlanmadığına görə rahat şəkildə gündəlik öz ə, necə deyərlər bu self-studilərindən zövq alacaqlar. Çünki bu insanlar başa düşürlər ki, ə, dil, yenə yəni deyirəm, yəni 3 ay ərzində, 6 ay ərzində öyrənəcəyi bir şey deyil. Və mənim şəxsi təcrübəm bunu göstərir, dostlar. Hər iki qrupdan olan insanlarla işləmişəm və işləyirəm. Bu qrup insanların uğurlu olma ehtimalı 30. Bu qrupda olan insanların olluma etmasə ən aşağısı 70 civarında dəyişir. Bu ayır dostlar, mən sizə şəxsi tövsiyam budur ki, dil öyrənərkən nəticə yönümlü deyil, proses yönümlü olmağa cəhd edin və həqiqətən də bunun necə zövqlü bir iş olduğunu elə özünüz də hiss edəcəksiniz. Hər birinizə uğurlar. Sağ olun.